Hadisə bugünkü orta saatlarında Qaxşəki avtomobil yolunun rayonun Əmbərçay kəndi ərazisindən keçən hissəsində baş verib. Hərəkətdə olan Zaqatala rayon Çobankol kənd sakini 1991-ci il təvəllüdlü Əhmədov Namil Əskəroğlunun idarə etdiyi Ford markalı yük avtomobili ilə Qax rayon Güdürlü kənd sakini 1987-ci il təvəllüdlü Hacıyev Məhəmməd Maisoğlunun idarə etdiyi Vaz 2106 markalı minik avtomobili toqquşub. Hadisə zamanı minik avtomobilində olan sürücünün həyat yoldaşı Bəbüşova Könül Qurban qızı müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Qax rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır.